Antiterror tədbirləri zamanı şəhidliyi zirvəsinə ucalan Əzizbəy Muradovun anım günü keçirilib. Tədbir onun boya başa çatdığı Sabirabadın Ulacalı kəndində təşkil olunub. Mərasimdə kənd sakinləri, şəhid valideynləri, şəhidin döyüş yoldaşları, rayon icra hakimiyyətinin və hüquq mühafizə orqanlarının əməkdaşları iştirak ediblər. Əzizbəy Muradov 1998-ci ildə anadan olub, 2022-ci ildə Daxili İşlər Nazirliyinin Əlahiddə Çevik Polis Alayının xüsusi təyinatlı qüvvələri sırasına daxil olub. Ötən ilin sentyabrında antiterror tədbirləri zamanı ağır yaralanıb və oktyabr ayının 6-sında şəhadətə ucalıb. 18 gün komada yatdı o. Əzizbəy balamızla mənim üçün danışmaq bir ata kimi çox ağırdı. Çünki mən ona həmişə mən onunla qürur hissi duyurdum. Mən onunla yaşayırdım elə bir ata kimi. Gözəl Şuşamızda incə belimi erməni piyaninası ilə ifa eləmişdi. Əzizbəyin çoxlu xatirələri var. O gələndən sonra hərbi sıralara qayıdırdı. Dedi ki, ata, mən polisə gedəcəm. Getdi də, xüsusi təyinatlıya girdi də, maşallah olsun, Əzizbəy elə bir döyüşçü olub ki, onun haqqında mən danışdıqca bir atası kimi qürur hissi keçirdirəm. Ermənilər onlara tuzaq qurub, yola mina bastırmışdılar. 8 nəfər elə yerindəcə şəhid olmuşdu, 7 nəfər. Bu 17 gün komada qaldı, travma almışdı, kəlləbeyin travması. 18-ci günü, yəni ki, bugünkü günü, bu vaxtı şəhadətdə torpağa qoyuldu.